الرحيم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا من سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد İlk önce nefsime ve sonra her bize Allah Teala'nın korkmamızı tövsiye ederim. Çünkü Yüce Allah buyurur. Ve lekad vassayna allazina utul kitabe min qablikum ve iyyakum men ittaqullah. Biz sizden ve kitap verilenlere ise de Allah'tan korkmanızı buyururuz. Allah razı olsun kardeşten, gözüm mevzuya toxundu. Mən de istəyərdim ki, o mevzuya alava olarak Şeyh Abdurazak, Əlbədir Hafizullahın kiçik bir qissə danışır. Hansı ki, başına gələn bir hadisədir. Bu hadisəni istəyərim bölüşüm. Və Şeyh başlayır, deyir ki, Uca Allah buyurur. Və qul təstəğfiru rabbəkum innəhu kəni qaffara, yursil səmə aleykum idrara. Ve yemdirdikum yanvalim ve benini yec'al lekum cennetim ve yec'al lekum enhara. Yüce Allah buyurur ve ben dedim, yani tövbe edip Rabbinizden bağışlanması dileyin. Hakikaten o tövbe eden bendesinin günahlarını çok bağışlayandır. O size göğden bol yağış gönderer. O size mal, dövlət, oğul, uşaq ata eder. O sizin için bağlar, bahçalar yaradır ve çaylar akıdır. Hakikaten Allah'tan çoxlu bağışlama dinlemek ruzinin verilmesinin səbəbdir. Yəni, faydası olduğu üçün Şeyh bu məqamda bir qissəni bölüşür bizlə. Deyir ki, uzun müddət bundan əvvəl yanıma Mədinə əhlindən olan bir şəxs gəldi. Yəni, mənimlə namazdan sonra məscidin qapısının yanında görüşdü. O mənə dedi, mən 6 ildən çoxdur ki, evli idim. Lakin, övladım olmurdu. Buna görə kədərlənir və istirab keçirirdim. Mən övlad həsrətində idim və uşaqlarımın olmasını çox arzulayırdım. Mənim o vaxt necə sıxıntıda olduğumu Allahdan başqa heç kim bilə bilməzdi. Deyim, mən bir gün cümə günü səhər tezdən durmuşdum və içində olduğum vəziyyətə görə çox narahat idim. Evdə həyat yoldaşımla çox hirslənmişdim, yəni zövcəmə hirslənmişdim və hər şeyə görə onu günahlandırırdım. Ona dedim ki, sən uşaq doğa bilmirsən, sən eləsən, sən beləsən. Yəni bizim aramızda sevgi və saygın olmasına baxmayaraq, biz artıq bir yerdə qala bilmərik. Həmin gün həyat yoldaşımın üzərinə əsəbləşərək ona bildirdim ki, biz artıq bir yerdə qala bilmərik. Sən öz yoluna get, mən də öz yoluma. O gün mənim psixi vəziyyətim həddindən çox dipsi idi. Deyim, mən cümə namazı qılmaq üçün evdən çıxdım. Və həyat yoldaşım baş vermiş müsibətə görə deyə evdə ağlayırdı. O gözləyirdi ki, cümə namazından sonra mən evə gəlib ondan boşanacağım. O öz yoluna gedəcək, mən də öz yoluma. Deyir, cümə namazını qılmaq üçün deyə evdən çıxdım və cümə namazını qılmaq istədiyim bəzi məscidlərin yanına keçdim. Amma onların heç birinə daxil olmadım və sonda gəlib cümə namazını sizinlə qıldım. Yəni şeyxin xütbə verdiyi məsciddə gəlir. Və Şeyx Abdurazaq deyir ki, mən də həmin günün məscidlərin birində yəni imam idim və cümə namazını qıldırırdım. Və həmin şəxs danışmağa davam edir, deyir ki, sizinlə cümə namazı qıldım və o gün xütbənin mövzusu Allahdan bağışlama dinləmək və onun faydaları idi. Şeyh Abdurazaq Hafizullah deyir ki, həmin xütbə üçün istiğfarın fəzilətini, həmin yəni istiğfarın dünya və axirətdə insana fayda verməsi haqqında idi. Hansı ki, orada istiğfar haqqında ayə və hədislər toplamışdım. Deyir, yəni mən bunları toplayıb xütbədə ərz etmişdim. Yəni özümdən təzə nəsə söyləməmişdim. Hər hansı bir xatib kimi istiğfarın fəziləti, faydalarını bildirən ayələr toplayıb xütbədə insanlara çatdırmışdım. Həmin şəxs davam edərək dedi ki, istiğfar haqqında ayələri işitdikdən sonra məni depressiya salan və narahat edən hər şey sona yetdi. Və məscidin qapısında evə gedə-gedə Allahdan bağışlama dilədim. Əstəğfirullah, əstəğfirullah, əstəğfirullah dedim. Sonra evə həyat yoldaşımın yanına gəldim, ona gözəl və sakin şəkildə dedim ki, Allahın izniylə biz ayrılmayacağıq. Qəlbin rahat olsun, biz ayrılmayacağıq. Lakin Allahdan bağışlama dilə istiğfarı çoxalt. Həmçinin həyat yoldaşıma cümə xütbəsinin mövzusunu qısa şəkildə danışdım, deyir. Və sonda bu şəxs mənə belə dedi, şeyx, bura sizə şad xəbər verməyə gəldim ki, zövcəm artıq hamilədir. Həqiqətən bu qissə insanların rastlaşdığı qissələrdən biridir. İnsan hər hansı bir problemlə, müsibətlə üzləşdikdə gərək Allahdan bağışlama diləsin. Bu istər kasıblıq olsun, borc, istər sonsuzluq və ya hər hansı bir problem olsun, gərək insan Allahdan bütün hallarda bağışlama diləsin. Həqiqətən hər bir xeyrin açarına istiğfar diləməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləmə baxırıq, sağkən keçmiş və gələcək günahlar bağışlanmışdı. Buna rağmen gün ərzində 100 dəfə əstəğfirullah tövbəlik deyirdi. Yəni Allah sallallahu əleyhi və səlləm belə dediyi halda biz necə? Və həmçinin İbn Qeym rahimehullah buyurur, deyir ki, əgər sənin Allahdan ehtiyacların çoxalıbsa,
O zaman de Rəbbinə daim bağışlanma dilə. Və o zaman Rəbbin sənin də qəlbində onları bilir və sənin istədikləri verər. Və həmçinin Şeyx yenə Uca Allahın ayələrini oxuyur və deyir ki, Və qultə istəğfiru Rabbəkum innəhu kəni qaffara. Və dediyim tövbə edib Rəbbinizdən bağışlanması diləyin. Həqiqətən o, tövbə edən bəndəsinin günahlarını çox bağışlayandır. Yursul səmə aleykum idrara, o sizə göydən bol yağış göndərər. Və yumdintkum bi anvalin və bənina və yəcəl ləkum cənnətin və yəcəl ləkum ənhara. O sizə mal dövlət, oğul uşaq ətə edər. O sizin üçün bağlar, bağçalar yaradır və çaylar axıdar. Və həqiqətən baxırıq ki, vallahi bu qısa bir qissə olsa da burada böyük mənalar kəsb edir. Həqiqətən insan öz Rəbbini daim təvəkkül etməlidir və onun bağışlanma dinləməlidir. Və biz bilmirik hansı əməlimizə görə cənnətə daxil olacağıq. Sən bilmirsən, sən elə bir günahlar edirsən ki, sən onun xəbərin yoxdur. Və günah sənin gözün nə qədər kiçikdirsə, Allah qatını bir o qədər böyükdür. Və ona görə insan nəfsinə arxayın olmamalıdır. Və daim Rəbbindən şükür etməlidir. Baxır ki, Allah Azəvə Cəllə bizə nə qədər nemətlər əta edib. Cüca Allah buyurur, "İn təuddu nemət Allah ilə tuhsuhə." Əgər siz Allahın nemətləri sayası olsanız, sayıb qurtara bilməzsiniz. Və bu nemətlər üçün ən böyük nemət də hidayət nemətidir. Hansı ki, bu hidayət, biz istənilən nemətə qədər şükür edirik. Ev olsun, ailə olsun, mini olsun. Amma hidayət nemətinə qədər şükür etməyi unuturuq. Hansı ki, Allah subhanahu bunu istədiyinə verir, istədiyini doğru yola yönəldir. Bizi milyardların içindən seçib doğru yola yönəldib. Allahın subhanahu bizə onun lütfüdür bu. Şeyx İbn Baz rəhimullahdan soruşurlar, deyirlər ki, insanı nə üçün dindən azırlar? Şübhələr düşür, firqələr ayrılır. İki gözəl səbəb qeyd edir. Deyir, bu hidayət nemətinə şükür etmirlər. Çünki Uca Allah böyle, İn şəkərdim nəzidənləkum. Əgər siz şükür etsəz, o nemətimi artıraram. Ya ona görə şükür etməyin vacibliyini göstərir. İnsan hidayət nemətinə görə daim Rəbbinə şükür etməlidir. İkinci məsələ isə daim Rəbbini sabitli istəməlidir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Rəbbinin daim sabitli istəyirdi. Yəni, qəlblərin çevrilməsinə Allaha sığınırdı. Yəni, özümüzə sual verir, bir gün biz onu edirikmi? Yəni, hansı əməlimizə arxayınıq? Və biz bilmirik, hansı əməlimizlə cənnətə daxil varıq. Bəlkə də dünən getdi. Sabahı ümidi yoxdur, bəlkə son anlarımızdır. Və həmçin zikir məclislərinə həris olmaq lazımdır, qardaşlarım. Yəni, elə-belə baxma, lağlağın məclislərini tərk etmək lazımdır. Ən azı bura gəlinə dünyanı tərk etmək lazımdır. Yəni, zaten bütün günü dünya ilə məşğuluq. Yəni, Allahın dini üçün bir saat, iki saat ayıra bilmirikmi? Hansı ki, bizə ən vacib olan budur. Yəni, bu məclisə toplanmaqla Allah Azərbaycan bizim günahlarımızı bağışlayır. Allah subhanə deyir, وَسْقُرِينَ اَسْقُرُكُمْ وَشْكُرُولِ وَلَا تَقْفُرُونَ Məni xatırlayın ki, sizi xatırlayayım, mənə şükür edin nimətlərimi, yəni, kör baxmayın, nankör baxmayın. Şeyx Sədi Rəhməllah ayənin təfsirində gətirir. Və Allah subhanə deyir ki, qul məni öz-özlüyündə xatırlayarsa, mən onu öz-özlüyündə xatırlayaram. Yəni, məni toplum içində xatırlayarsa, onu nə edirəm, onların adını da xeyirli toplum içində xatırlayaram. Xeyirli toplum ki, mələklərdir. Yəni, biz burada toplanırıq, Allah Azərbaycan Cəllə zikr edirik, birbirimizi xatırlatma edirik. Mələklər adımızı qeyd edir və mələklər əhatəyə alır bizi. Və bu səbəblə Allah subhanahu bizi bağışlayır və mələklərdən biri qayıdıb deyir ki, ya ey Rəbbim, orada bir nəfər var, niyyəti zikir məclisi deyil, elm almaq üçün gəlməmişdi. Allah subhanahu deyir ki, hətta onu bağışladım, deyir, o var, notan bədbəx olmaz. Yəni, yer üzündən cənnət bağçalarına bağçadır bu məclislər. Ona görə nə qədər, yəni, həm fürsət və istifadə etmək lazımdır, həris olmaq lazımdır. Yəni, Allah spontan istəyirəm ki, bizi bir cəm etdiyi kimi Firdaus cənnətinə verd etsin. Allah sözü bizi eşidib faydalanlardan etsin. Subhanakallah, bihamdülillah, şəhadətə əstəğfirullah.